Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Daha büyük qisas olacaq ermənilər növbəti təxribat hazırlığında Azərbaycan bir əskərinin şəhid olmasına qarşılıq başlattığı qisas əməliyyatı ilə erməni terrorçularına növbəti dəfə toy tutdu. Qısa müddətlik davam edən qisas əməliyyatı erməni terrorçuların məhv edilməsi və strateji yüksəkliklərin nəzarətə götürülməsi ilə nəticələndi ki, bununla Azərbaycan istər separatçılara, istər rəsmi İrəvana, istərsə də onlara havadarlıq edən qüvvələrə bir neçə mesaj verdi. Azərbaycan ordusu suverenliyimiz olacaq, hər hansı bir təhdidə qarşılıq qarşıya qoyulan tapşırıqları daha dəqiq və çevik icra etmək potensialına malikdir. Azərbaycan əskəri Rusiya sülhməramlılarının məsuliyyət zonasında post quran separatçıları. Onların hərbi texnikasını və nəqliyyat vasitələrini zərərsizləşdirmək iqtidarındadır. Buna görə kənardan kimdənsə icazə gözləmək məcburiyyətində deyil.